Dəyərli tamaşaçılarımız, biz davam edirik və bir-birindən maraqlı qonaqlarımız var. Ekrana yaxın əyləşiriz, əziz xanımlarımız. Bilirsiniz ki, biz bugün çox dəyərli bir insanı dəvət eləmişik. O kimdir, birazdan biləcəksiniz. O bizim qadınlarımızın stil və bəzək dünyasının ən sevilən simalarından biri, bəlkə də birincisidir. Bizim tanınan və sevilən sənət xanım müğənnilərimizin əksəriyyəti onunla işləməkdən məmnun qalıblar. Beləliklə, mən studiyamıza stilist vizajist Anar Ağakşiyevi dəvət edirəm. Buyursun, Ağamər bəy. Xoş gəlmişsiniz. Necəsiniz? Buyurun, əyləşin. Xoş gəlmişsiniz, sabahınız xeyir olsun, Anar bəy. Sabahınız xeyir, xoş gördük, xeyirli uğurlu olsun kanalınızda, verilişinizdə. Təşəkkür edirəm. Açılış gündən izləyirəm və hətta paytaxt kanallardan gəldiyinizlə seçilirsiniz. Keyfiyyət baxımından, görüntü baxımından, həqiqətən də belə adınıza layiq kanal. Çox sağ olun, əsas sizdən bunu eşitmək çox yaxşıdır. Çünki əlbəttə ki, bir stilistdən, bəyəndinizmi bizim? İnteriyer dekorasiya çox gözəldir həmişəki kimi, amma sadəcə olaraq ən əsas bəyəndiyim nöqsanı oldu ki, sırf keyfiyyət baxımından HD-dir. Bildiyimə görə də Azərbaycanda yeganə kanalsız ki, HD. İnşallah gələcəkdə 4K keyfiyyətinə də yüksələsiz. İnşallah. Görürüm, sizi nə qədər təriflədirlər səhər-səhər. Bundan sonra inşallah yaxşı olacaq. Anar bəy, ilk sualım, siz niyə bu qədər çox istəyirlər? Bilmirəm, bəlkə də səmimiyyətinə görə. Bəlkə də işimə görə, amma belədir ki, var. Var, qəbul edirsiniz. Qəbul edirəm, çünki verilişlərdən çıxış eləyəndə və yaxud da sosial şəbəkələrdə nəsə paylaşanda çox gözəl şərtlər alıram və ondan anlayıram ki, istəyirlər və yaxud da xarici sosial şəbəkələrdə mənim işlərimi paylaşanda belə inanırsınız. Tam dəyişirsiniz də, oradan da mənə baxıram tez-tez. Və xarici səhifələr çox paylaşanda bizim tamaşaçılarımız çox gözəl təpkilər yazırlar orada. Hətta elə olur ki, bədxalq qonşularımız nəsə bir təhər yazırlar, dərhal cavabını verir. Anar bəy, bax, çox maraqlıdır bu peşəyə, bu sənətə olan sevginiz. Bax, nəyə baxıb, kimə baxıb, nəyi dəyişmək istədiniz? Bax, çox maraqlıdır. Bilirsiniz, eynəyi çıxardım, daha baxışlarla səmimi başa düşərsiniz. Bu peşə sırf uşaqlıqdan xoşlayırdım və özüm də rəssamlıqla məşğul olurdum. Amma günlərim bir gün belə anladım ki, bu peşəsiz yaşaya bilmirəm. Hətta indi də həmçinin bir-iki gün işləməyəndə özümü narahat hiss edirəm. Necə balıq susuz qala bilmir, mən də bu peşəsiz qala bilmirəm. Və həm də, necə deyim, sırf gəlir baxımından bu peşəyə yanaşmıram. Fərq etməz, istər pullu klient, istər pulsuz, istər barterinin, istər hər hansı teleaparıcı. Sırf qarşıma məqsəd qoymuşamsa, o insan %100 dəyişəcək. Bax, çox maraqlıdır. Doğrudan da çox məşhur simalarla işləmişsiniz, məşhur müğənnilərlə işləmişsiniz. Dəyişə bilmişsinizmə onları? Bax, bəziləri var ki, gəlirlər, deyir ki, mən dəyişmək istəmirəm. Sadəcə, siz, məsələn, elələr var ki, deyir ki, mən gəlmişəm, Anar bəy, özümü sizə havalə edirəm, nə istəyirsiniz, eləyim, məni dəyişin. Olur elələr. Amma elələr də gəlir ki, siz nəyisə dəyişmək istəyirsiniz, yox, yox, bu mən deyiləm, deyilər. Bilirsiniz, bu peşənin ən böyük siri onda ibarətdir ki, formulan uğuru, belə deyək, sözün düzünü deməyi bacarmalısan və onu insanı qarşındakı hər hansı bir xanımı incitməməlisən, amma sözün düzünü deməlisən. Əgər mənim qarşıma bir məşhur sima olsun, Elzə Seycahan və digərləri gəlirsə və onun stilindəmi, makyajındamı, saçında problemi varsa, çəkisindəmi, mən onu dolayı yollarını ona çatdırıram və fərqi yoxdur, məsəl üçün, tutaq ki, bir məşhur sima gəldi, dedi ki, mən dəyişmək istəmirəm. Əgər ona ehtiyacı yoxdursa dəyişmək, mən onun stilində, onun çərçivəsindən çıxmadan daha fərqli bir şey edəcəm, amma dəyişilməyəcək. Əgər, məsəl üçün, ehtiyacı varsa, dərhal özünə söylüyürəm və orta bir məxrəcə gəlirik. Əgər
istəmirsə, yenə də o onun uğursuzluğudur. Çünki ona etdiyim makiyaj seçilməyəcək. Sıradan, məsəl üçün, Elza Sayağı makiyaj və s. və yaxud bu yaxınlarda, məsəl üçün, Flora Kərimovanı bəzədim. O çox dəyişildi. Və o çox böyük təskiyə. Mən deyirəm, heç vaxt belə olmamışdı. Flora xanımı hər zaman heç makiyaj eləmir məncə. Flora xanımı böyük sənətkarımız da, yəni ki, heç bir çətinlik çəkmədən o dəyişik etdim. Sadəcə olaraq söhbət edə, eləyə, yəni ki, üzr istəyirəm ifadəmə görə, başını qatmaq kimi çıxmasın, amma o özünü görmürdü mən işlədikcə, sonda çox böyük səskiyəmə. Bütün sosial şəbəkələrlə hər şəkillər var idi. Bəli. Hal olsun, doğrudur, çox gözəl dəyişmək. Amma elə adam var ki, məsəl üçün, deyir, dəyişmək istəmirəm, belə də qalsın. O, ümumiyyətlə, onun uğursuzluğu deməkdir. Məncə, hər bir insan dəyişmə hazır olmalıdır və necə dəb, stil, tendensiyalar, trendlər böyük adımlarla irəliyirsə, hər hansı insan, sənətdə olan insan o tendensiyalara uyğun gedməkdir. Məsələn, doğrudan mən özümdən də fikir verirəm ki, bəzən, məsələn, bir saç rəngini bəyənmişəmsə, mən bunu 2 ildə dəyişmək istəmirəm. Amma əslində, məqamlar olur ki, yox, qoy dəyişim, hər şeyi dəyişim, amma birdən-birə dedim ki, yox, artıq mənim belə qəbul edilib, belə yaxşıdır. Amma bu pis dəlidir, Manar bəy, yəni insan mütləq dəyişilməlidir. Bəli, o bir damcı pisdir. Niyə görə? Çünki o mənə elə gəlib, bir az psixoloji tərəfdən yanaşsaq, haradasa da qorxu deməkdir ki, hə, məni belə qəbul ediblər, birdən dəyişərəm, nə deyərlər və s. və ilax. Məncə, ekran qarşısına çıxan hər hansı bir insan, fərqi yoxdur, bəy, xanım, dəyişilmək etməlidir və qorxmamalıdır onu. Çünki onu sevən, onu zeyhindən, şuuruna görə sevir, xarici görünüşünə görə yox. Çünki tamaşaçı da istəyir axı dəyişsin, elə deyilmi? Təbii ki. Tamaşaçı çünki bir müğənnini, bir aparıcını eyni tərzdə görəndə, eyni görəndə artıq yorulur. Məsəl üçün, elə özümdən misal çəkim. Siz qardaş kanalların birində aparıcılıq edirdiniz. Bir az başqa ampluadaydınız və başqa geyim baxımından, stil baxımından, amma tam təsadüfədən elə kanalınız fəaliyyət göstərəndə çevirirdim kanalları. Tam təsadüfən sizin simanı görəndə və dəyişiklik görəndə mən birinci, yəni ki, kanala baxmadım. Birinci baxdım ki, baxın, necə görsənir bu? Dərhal, hamı da elədir. Doğru, kimə nə maraqlıdırsa onu görür. Xanımlar, sizin də kütləviz elə səhər məsəl üçün verilişi və verilişizə baxan xanımlar da ən əsas məsəl üçün deyirlər ki, baxaq, plan kanalda necə idi, burada necə idi isə. İlk ona baxırlar, sonra da baxırlar, deyirlər ki, yo, bu təzə açılıb bu kanal. Birinci nöqtə sizsiz. Təşəkkür edirəm. Və görüntülərimiz olmalıdır, eləmi? Bu, Anar bəy, sizin işlərinizdir, əl işlərinizdir. Doğrudan mən bunu görmüşdüm, doğrudan çox dəyişilmişdir. Gəlin, tamaşaçılarımız da, xanımlarımız da baxsınlar. Bu, belə deyək də, avqust ayının gözəlidir, Miss Avqust. Bu, çox böyük layihədir. Sizin layihəniz idi. Bəli, sosial şəbəkədə olan layihədir və bu layihə ilə 2017-ci ildə... Tam dəyişildi. 2017-ci ildə artıq müqavilə də imzalanıb. Avstraliya ilə böyük bir, belə deyək, eğitim turnesinə çıxacam. Əla, çox əksklüzivi də sizdə açıqladım. Var mı başa görüntülərdə yoxsa? Doğrudan da bu xanım orada çox soğuğunu idi, burada həyatı sevir. Dəyişim elə eləmişsiniz ki, doğrudan pozisiyon. Hətta elə bir xanım var ki, mən çalışdığım zaman arxa istəsəm güzgüyə olur və o görmür öz-özünü. Görəndə rolikta da elə görsəniz, belə diksinir qalır ki, bu mənəmmi? Burada da görüntü var idi. Səhəməs olsun, əvvəlinə qaydaq olar mı elə? Bir az aşağıda da bir görüntü var. Bu görüntü yox, digər görüntü. Səhv eləmirəm, isə aprel ayının gözəli. Hər aya bir gözəl seçirsiniz. Bəli, bunlar sırf sıradan olan bir işlərdir, amma yaşlı xanımlar bu layihə nədən ibarətdir? Hər ayın bir yaşlı xanımı olur. Dekabr ayında da bizdə gözlənilir 93 yaşında bir xanım. 93? Bəli. Niyə məhz onu dekabr atmışsınız, Anar bəy? Çünki dekabr artıq sonuncu, 12-ci xanım olacaq. Sonra ümumiyyətlə bu layihə nədən ibarətdir? Axırda bütün xanımları artıq geyimlə dəyişəcək və hamısını bir sırada çəkəcək və səs vermə olacaq.
tamaşaçılar, izleyiciler səs verəcək və ilin gözəlini seçəcəklər. Yəni, çox gözəl bir maral bir layihədir. Bu sizin fikir? Bəli, tam təsadüfədən oldu. Sadəcə olaraq... Gəldilər, müraciət elədilər. Yox, bu 2015-in dekabrında bizim mənlə çalışan bir həmkar xanım var. Çox yaşlıdır. Elə onun təsadüfədən gəldi, məsəl üçün, söylədi ki, toya gedirəm, məni bəzəyə bilərsən, bəzədim və mənim asistentim tam təsadüfədən bir formulanı qaçışdırdı, belə deyək də, yəni ki, tonalinin altından vuran maddədir, onu qaçışdırdı və onu səhv elədi, əslində, o səhv də mənim uğurum oldu. Görürsünüz. Mən o maddəni üzə çəkəndə gördüm, qırışlar tam açılır və quruyur, xanım elə gözümün qabağında dəyişdi. Və mən xanıma söylədim ki, olar səni öncə çəkim, sonra çəkim, problem yox, çəkdim. Ondan sonra belə bir maraqlı? Bəli, ondan sonra da belə bir təklif gəldi xaricdən ki, gəlin siz hər ay, yanvar, fevral, mart, aprel. Bir gözəl seçim. Elə də oldum. İnşallah, çox maraqlı bir işdir. Və mən əslində tamaşaçılarımız da, bəzən xanımlar da gedirlər, vizajı öyrənmək istəyirlər. Məsələn, fikirləşirlər ki, nə var, gedəcəm, kiminsə yanında dayanacağım, peşəkarın yanında dayanacağım, öyrənəcəm. Amma əslində, Anar bəy, bunun nə budur? Böyük bir nəzəriyyəsi var, elə deyilmi? Bunu öyrənmək üçün belə də asan deyil. Çox böyük məktəbdir. Mən ümumiyyətlə bu sahədə, saç makyajda 99-cu ildən başlamışam. 2000-ci ilin əvvəli artıq peşəkarcasına fəaliyyət göstərdim. Saç biraz daha da asandı. Hardasa da itirə bilərsən əyriliyi və s. və ilaxı. Amma makyaj çox çətindir. Makyajı artıq 4 il mənə lazım oldu, 3-4 il lazım. 2003-cü ildə artıq makyaja başladım. Yavaş-yavaş belə getməyə. Hal-hazırda bir çoxları bu peşəyə gəlir məbəy kimi baxırlar və elə bilirlər ki, çox asandı. Amma bu biraz çox çətin bir peşədir, həm örgənmə baxımından, həm də steril qiyin baxımından. Çünki, baxın, göz, ağız, bunlar hamısı açıq yara sayılır. Yəni ki, bir balcı mikrob düşə bilər və yaxud da çox ehtiyatlı yanaşmaq lazımdır. İndi də şükür Allah, maşallah, hamı gələn-gedən vizajist olmaq istəyir. Gələn-gedən həddindən artıq. Sadəcə olaraq, yəni ki, mənim əlimdən heç bir şey gəlmir ki, onları dayandırım və bir yönləndirim. Bax, sizin yanımıza gəlirlər. Bax, müraciət edirlər ki, Anar bəy mənə öyrət. Siz əsas nəyə fikir edirsiniz? Mən tələbə götürmürəm. Götürmürsünüz. Yox, qəti şəkildə. Səbəb nədir, maraqlıdır? Səbəb o demək deyil ki, qorxu ki, kimsə məndən üstün olar və s. və ilaxı. Sadəcə olaraq, tələbə götürəndə çox böyük səbrin olmalıdır. Səbrim var, amma o səbrimi də öz müştərilərimə sərf edirəm. Onların kaprizlarından oynayıram. Tələbə götürmək üçün elə bir insan olmalıdır ki, sənin bir dediyi artıq anlamalıdır nə deməkdir. Amma bizim hal-hazırdakı vəziyyətdə hər kəs buna gəlir məbləyi baxdığında. Məsəl üçün, mənim tələbəm ən azından mənə bir yaxın səviyyədə işləməlidir. Sırf sıradan bir... Elə mən qəbul edə bilmərəm, yəni ki, ona görə də götürməyəm, amma inşallah görə uğurlu olursa, yaxınlarda, belə deyim, akademiya açmışam, amma bildiyimiz akademiyalardan deyil. Dərs deyəcəm, bir neçə hissədən ibarət olacaq, baxacam, o tələbələrin arasından seçim edəcəm. Əslində, çox maraqlıdır, çünki doğrudan bilikləriniz ötürmək üçün, əlbəttə ki, hər kəsə bunu vermək mümkün deyil. Çünki mən, məsələn, bir şey oldu, bir dəfə bir yerə getdim, makyajla eləməyə lazım idi. Soruşdum, haradan öyrənmişsiniz və gördüm ki, artıq bacarmır. Sadəcə dedi ki, mən, məsələn, hansı ustan yanına gedmişəm, dedim, siz o ustadan öyrənmişsiniz, dedi, hə. Və mən sonunda öz üzümü görəndə dedim, xayiş edirəm. Bir də adını çəkmək yalandan. Nə olar, mənim üzümü də xarab eləmək. Görürsünüz, ona görə də sırf, belə deyim də, dırnaq arası həmkarlarım gəlirə görə, cüzi bir sunmaya görə olsun, 300-400 manata görə, belə insanları başqa istiqamətə yönləndirirlər. Bu da sonucda makyajın da qradasiyasına gedir. Böyük problemləri, fəsadə, kimisə infeksiya keçirdə bilərlər və yaxud da düzgün makyajı öyrətmirlər. Məncə bunu etməsinlər. Çünki... Son zamanlar görürdü ki, akademiyalar açılır, yəni ki, həddindən artıq çoxdur. O da gəlirə görə. Onsuz da bütün dünyanın pulunu qazanmaq mümkün deyil. Məncə çox istəyərdim ki, Azərbaycanda bu peşə
ucuzlaşmasın. Çünki valla bilirsiniz, dünyada məsəl üçün gedirik böyük productionlarla kontrakt imzalamağa və yaxud da seminarlara gedirik. Bilirsiniz, bizə necə yanaşırlar? Sanki elə bil hero kimi, belə də xaricdən qəhrəman kimi gəlirlər. Adamın özünə də qəribə gəlir ki, bunlar necə də bu peşəyə yanaşırlar? Çünki əslində bu çox dərin peşədir. Hər hansı bir insanı dəyişə bilərsən, hər hansı bir insanı 10 yaş, 20 yaş cavanlaşdıra bilərsən və onu keçmişinə qaytara bilərsən. Əslində, böyük bir sənətdir, doğrudan da çox böyük bir sənətdir. Məsələn, çox görüntülər olur ki, biz makyajlı halda görürük məşhurları və makyajlı halda görürük. Əslində, deyirik ki, çox böyük fərq var. Çox həddindən artıq. Amma mənim son zamanlar sevdiyim Anar bəy, bilirsiniz hansı makyaj növləridir? Elə bil ki, heç nə yoxdur. Yoxdur, nude makyajı. Amma nə qədər də makyaj var əslində. Hə. Elə bir makyaj dəbə gəlib və 2017-də də o dəbdə olacaq. İnşallah söz verirəm, gələn verilişlər bizim birində. Mən sizə o makyajı edəcəm. Elə bir həftə sonra... İnşallah. Amma əslində, Anar bəy, bax, mən yeri gəlmiş ki, elə özümdən soruşmaq istəyirəm. Bax, stilimi görürsünüz, saç düzümü görürsünüz, makyajımı görürsünüz. Bax, siz mənə baxanda artıq bir müddətdə danışırıq da yəqin ki, haradasa xəsiyyətimi tuta bildiniz, xarakterimi. Bax, nəyi dəyişərdiniz? Onun sözlə ifadə etmək biraz çətindir. Amma var mı dəyişmək istədiyiniz? Bəzi nöqsanlar var. Onları da, yəni ki, kameradan sonra da deyə bilərəm. Məncə, gəlin belə, tamaşaçılarınızı nigarançılıqda saxlayaq və bir həftə sonra müraciət edəcəksiniz, yəni ki, gələcəksiniz. Mən sizi 180 dərəcə söyləmərəm, amma bir... 100 dərəcə dəyişəcəm, 100% söz veririm. İnşallah, mən əslində çox səbirsizliklə gözləyirəm. Gələn həftəni mütləq əz tamaşaçılarımı siz də gözləyin, yəni ki, dəyişərəm. Doğrudur, mən üçün çox maraqlıdır. Heç bir zaman Anar bəyin yanına getməmişim, çox heyif ki, amma bir qismət olar. Anar bəy, bir şey də soruşmaq istəyirəm. Bax, işlədiyiniz məşhur insanlar var. Məsələn, kaprizlidirlər. İndi istər-istəməz məşhur insanlar kaprizləri olur. Elə sizin də kaprizləriniz var, yeri gəlmiş gələ deyilmi? Var, təbii ki, amma mən də ideal insan deyiləm. Bax, gəlbər yanınıza, dalaşmışsınız, nəsə baş verib, sonra qayıdıblar yeni, olub mu baba elə? Yox, dalaşmamışıq, sadəcə olaraq, belə deyim də, məşhurlardan sadəcə olaraq bir tək cüzi bir sözümüz çəp düşüb, Nura Suri ilə. O da belə dalaşmaq söhbəti yox. Sadəcə olaraq makyaj edən zaman bir az kapriz edib və s. və ilaxı. Amma ikinci, üçüncü dəfə sonra anlayıb ki, yox, mən bəlkə də haqlıydım. Amma məndə belə dava dalaş heç vaxt olmayıb. Ayrılıqlardan qorxma. O səni yeni başlanğıclara aparacaq. Sosial şəbəkədə şəkil paylaşmaq mənim ən böyük hobbimə çevrilib. Telefonumun köhnə olmağı məni narahat eləmir. 600 manata. Ən son model telefon alacaq. Əlimin duzu var deyənlər, əylənərək yarışmağı sevənlər, qızana kimi reality şovsunda iştirak edərək hər ay 600 manat əldə edə bilərsiniz. Əlaqə üçün 051-671-6221. Həyatın və yaşamın gözəl olduğunu bilmək üçün sağlam olmaq lazımdır. Bu dəfə studiyada ürək problemlərindən, xüsusilə də son zamanlar geniş yayılmış, təhlükəli hal yaradan ürəyin işemik xəstəlikləri bu problemlərin müalicəsi və risk faktorlarından danışacağıq. Yaşamaq gözəldir demək üçün sağlam olmaq lazımdır və biz proqram boyu bundan danışacağıq. Uğur ona ən çox inandığın anda gəlir. Yeni dönəm başladı. Gəlin ayrılmaq. Onlar ölümlülər dünyasını yeni buz dövrünə qərq eləmək ilə hədələyirdilər. Başqa dünyadan gələn yad bir adam. O, adi bir insan deyil. İnsanların dünyası bu fəlakətə tək başına müqavimət göstərmirdi. Düşmənləri onu hər yerdə axtarır. Bəs o, dünyanı xilas etməyə hazırdı mı? Qavqalığının nə ilə nəticələnə biləcəyini təsəvvür eləmirsən. Tor, oktyabrın 13-ü, saat 22-də. Özünən bax, ərəbiyə bax.
bir şey de qeyd edeyim. Mən yerli tək məşhurlarla yox, xaricdə, dünyada tanınan məşhurlarla da işləmişəm və bizim məşhurlarla yerlə göy qədər fərq var onları. Həddindən artıq. Məsəl üçün, Nicole Scherzinger-la işləmişəm, Irina Shayk-la işləmişəm, Al Su-yla işləmişəm, Sinem Cobal-la, yəni bir çoxlarını sadalaya bilərəm. Bəziləri, məsəl üçün, sifarişə çağırırlar, onların adını çəkə bilmərəm, xaricə bilə çağırırlar. Sadəcə olaraq kontrakt müqabilində məbləği ödəyirlər və söylürlər ki, nə şəkil çəkdirə bilərik səninlə, nə də ki, adınızı çəkməyəcəksən. Çoxdur və bəlkə də elə addır ki, indi onun adını çəksəm, bütün Azərbaycan söyləyəcək ki, yox, ola bilməz, o onu makyaj edib və s. və ilaxı. Fərq nədədir? Məsəl üçün, elə olsun Nicole Scherzinger və yaxud da Irina Shayk. Onlara getdiyimiz zaman, öz adıma söylürəm, şəkil görsədilər sənə ki, bunu etmək istəyirəm və demək olar ki, 100% mənim fikrimlə üst-üstə düşür. Amma bizimkilər xeyir, bizimkilər çalışırlar keçmişdən bir şəkil görsətsinlər, artıq bu dəbdə deyil. İnsan belə qalır ki, başa salırsan ki, yox, bütün hər kəs irəliyirsən, geri irəliyirsən. Çox istərdim ki, bizim məşhurlarımız var elə məşhurlarımız, məsəl üçün, hansılar ki, gələcəyi görürlər. Çünki Zalə Ağayevadır, Röyadır, amma çox azdır. Və çox az istifadə edirlər, make-up-dan səhv edirlərəm. Yəni, o siz dediyiniz... Nude makiyə. Hə, onlar bəli, az istifadə edirlər, trendə uyğun edirlər. Belə. Anar bəy, çox heyif ki, vaxtımız sona çatdı, amma inşallah mən mütləq yaxın günlərdə yenə istəyərim ki, studiyamızda olasınız. Mütləq. Həm məni bəziyəsiniz, həm də yenilikləriniz haqqında danışasınız. Mütləq, inşallah gələcəkdə yaxın 4-5-7 verilişdən sonra sizi görəcəklər fərqli amplada. Ondan sonra da gələcəm. Çox sağ olun gəldiyinizə görə, minnətdaram sizə. Hər zaman bizim xanımlarımızı gözəlləşdirin. Yəni, İnşallah. Sizin o qızıl əlləriniz var olsun. Çox sağ olun gəldiyinizə görə. Əziz tamaşaçılarımız qısa aradan sonra yenidən sizinlə bərabər olacaq. Qısa ara. Bəli, əziz tamaşaçılarımız biz davam edirik və mən qeyd elədim. Axı, bugün çox maraqlı qonaqlarımız olacaq, çox dəyərli qonaqlarımız olacaq. Elə qonaq